Salam dostlar, kanalımıza hoş geldiniz. Bildiğiniz gibi kanalımızda kripto valuta dünyasında baş veren hadiseler ve yeni çıkan programlar ve platformlar hakkında məlumat veririk. Söhbətimize başlamadan evvel xahiş ederim ki, kanalımıza abone olasınız ve yorum sitesində sizi maraqlandıran suallar ve öz təkliflərinizi və iradlarınızı bildirəsiniz. Demək, yeni program haqqında izah etmədən əvvəl bu bir neçə gün əvvəl Türkiyədə baş vermiş bir hadisəni sizə xatırlatmaq istəyirəm. Demək, əvvəlcədən əlbir olmuş bir neçə şəxs internetdə məşhur borsaların demək olar ki, eynisini yaratmışlar saytın bir iki hərif fərqi ilə və çox sayda insanları aldatmışdılar. Siz də hər hansı bir sayta girəndə orijinal sayt olub olmadığını araşdırın və rəqəmlərə, həriflərə diqqət yetirin. Bundan əlavə olaraq internetdə son günlərdə bir məşhur bir virus var. Tron virusu. Deməli, bu virus əsas nə iş görür? Deyək ki, öz hər hansı bir blockchain olsun, hər hansı bir cüzdanda və ya borsada hesabımızı götürüb kopya edib yerə yerləşdirilmiş təqdirdə otomatik olaraq anında dəyişir və istənməyən ünvan yazılır. Və biz də buna diqqət etməsək, bizim göndərdiyimiz coinlər başqa ünvana gedir. Ona görə ən azından ilk 3 rəqəmi, son 3 rəqəminə həmişə diqqət edin ki, belə bir şeylə qarşılaşmayasınız. Bugün biz sizə PressSearch ilə tanış etmək istəyirik. Deməli, videonun açıqlama hissəsində linki qoyacağam. PressSearch mərkəzləşdirilmiş axtarış mühərrikidir. Biz daha əvvəllər bilirsiniz, ən çox Google-dan istifadə edirdik. Bu da ona alternativ olaraq yaradılmış bir axtarış mühərrikidir. Amma istifadəçilərin mükafatlandırılması kimi bir xüsusiyyəti var Google-dan fərqli olaraq. PressSearch əsasən etdiyiniz hər bir çağırışda pul qazanmağa imkan verir. Axtarışa görə sizə 0-25% pre qazanırsınız. Deməli, bu sayta girdiyimiz təqdirdə burada üz olmamız, qeydiyyatdan keçməmiz lazımdır. Qeydiyyatdan keçmək çox sadədir. E-mail adresimizi yazırıq və təsdiqləyirik. Və burada Google-da olduğu kimi hər hansı bir sözü axtarıb sadəcə hər axtardığımız sözə görə bizə 0-25% pre verir. Pre bunların özlərinin çıxartdıqları coinlərdir. Müəyyən bir məbləğə çatdığımız təqdirdə isə həmin coinləri biz artıq çəkə bilirik. Bu saat HitPTC və Yobit kimi borsalarda hal-hazırda bu pre coinləri var. Yəni buradan çəkdiyiniz coinləri orada çox rahat şəkildə sata bilərsiniz. Gündəlik limit nəzərə alındığında burada bizə 800 pre-yə qədər gündə yəni icazə verir ki, qazana bilərik maksimum və limit isə burada çəkmək üçün 1000 pre-yə qoyulmuşdur. Ümumiyyətlə, belə götürülmüş təqdirdə dostlar, haradasa ayda yəni 140 dollara yaxın pul eləyir. Əgər bunu bugünkü qiymətlə dəyişdirsək, yəni, heç də pis deyil. Necə olsa, onsa biz Google-da hər hansı bir kəlməni və ya sözü bizə lazım onu axtarırıq. Orada axtardığımız yerinə burada axtaracaq. Əvəzinə biz ayda 140 dollara qədər qazana bilərik. Bir il ərzində isə haradasa 2920 pre əldə etmək olar. Təxminən bu da 420 dollara qədər il ərzində, yəni heç nədən qazanmaq mümkündür. Dostlar, hər hansı bir coin axtarmaq üçün
biz Etherscan saytından istifadə edirik. Bu saytı bilmənilər üçün deyirəm. Çox gözəl bir saytdır və belə deyim də Blockchain Explorer və Ethereum üçün analitik bir platformadır. Mərkəzləşdirilmiş coinləri burada araşdırıb onların günlük qiymətləri, həcmləri və s. haqqında məlumat ala bilərsiniz. İndi nələr var? Deməli dostlar, etherscan.io yazdığımız təqdirdə bu sayt açılır. Videonun açıqlama hissəsində buranıza girəcəyiniz linkini qoyacağam. Deməli burada search axtarma hissəsinə biz lazım olan axtardığımız coin-i girəcək. Baxın, həmən çıxdı. Və bu coin haqqında ətraflı məlumat toplaya biləcək. Deməli, bu coinlər market miqdarı 170 milyon ədəd olacaq. Qiyməti hal-hazırda dollara görə qeyd olunur. Bu son günlərə birisi də bu bitcoinin qiymətinin aşağı düşməsi digər bütün coinlərə təsir edir və bütün coinlərin qiymətində düşük var. Gün ərzində nə qədər transfer olunub, rəsmi web saytları. Ümumiyyətlə, bu sayt çox gözəl bir saytdır. Həm də, yəni dedim ki, Ethereum-un rəsmi saytı sayılır. Və bütün məlumatları buradan toplaya bilərsiniz. Bu saytla əlaqədar gələcədə ayrıca bir video çəkməyi düşünürəm. Yəni, burada gün ərzində olan transferlər, hansı hesabdan hansı hesaba keçirilib, tarixi, saatı, nə qədər keçirilib, bütün hamısı haqqında ümumiyyətlə məlumat toplaya bilərsiniz, bütün coinlər haqqında. İndi isə saytımıza geri dönək dostlar. Necə buradan qazanacaq onu izah edeyim. Demək, qeydiyyatdan keçdikdən sonra görürsünüz, mən qeydiyyatdan keçmişəm və burada 50 biri də mənə buradan verilib. Yəni, burada çox geniş bir arama sistemi bizə verilib. Hər hansı bir çox axtarmış da olduğumuz, yəni YouTube-dur, Facebook və s. qeyd edə bilərik və rahat axtarışımıza başlaya bilərik. Amma dostlar, əsas nəyə diqqət edirik? Sayt rəhbərliyi bildirir ki, Google-dan istifadə etdiyimiz kimi buradan istifadə edin. Yəni, buradan pul qazanmaq məqsədilə elə dəyənmadan hər hansı bir mənası sözlər yazıb eləsə sizə buradan ban gələcək və birdən çox hesabdan istifadə eləsə şirkət tərəfindən sizin hesabınız bağlanacağı bildirilir. Deyək ki, burada YouTube yazdığımız təqdirdə baxın, axışda alışa vurdu. 51.50-dir mənim piri hesabı. YouTube kanalı açıldı və burada hər hansı bir işlərlərimizi gördü və s. Eyni Gold sistemi kimidir. Sadəcə biz biraz search geri qayıdırıq. Deyək ki, burada hər hansı bir məlumatı axtardıq, araşdırdıq və s. Artıq bizim görürsünüz 0.25 biri artdı, 51.75 oldu. Çıxartmaq istədiyimiz təqdirdə dostlar, burada əvvəlcə bunu sizə izah edeyim. Burada referlərə dostlarınızı dəvət edə bilərsiniz. Dəvət etdiyiniz təqdirdə hər referə görə əlavə siz 25 biri alırsınız. Amma bu da müəyyən bir müddət keçməsi lazımdır. O, alışdırırlar ki, həqiqətən də saxta hesab deyil və s. Dostlar, burada bizim miqdan üzərinə gəldiyimiz təqdirdə səhifə açılır və burada Redeem tokenimiz basdığımız zaman bu